Onun yerinə, yurduna hörmət bəslədiyimi bildirdim. Ümumiyyətlə, bütün Azərbaycanın. Və çünki onun yerlisindən biri mənim digər bir layihə var idi. Orada mən aparıcıydım. Orada Zal Rüstəmov var idi, Seyəzənli. Ona görə yəni, çox böyük hörmət edirəm. Baxırsa salamlarımı göndərirəm Zal bəyə. Bəli, bu Seyəzənlən bura təşrif buyuran və son üçlüyə qalan Valeh Məlikovdur. SMS nömrəsi Valehin 14-dür. Səs göndərin ki, sona qalmasın və ən sonda, elə sonun üçüncüsü, SMS nömrəsi də 3. Elnur Babayevdir. Ən sona qalan Elnur Babayev. Qalmaqalı iştirakçılarımızdan biridir. Mən yəni qalmaqalı deyirəm, amma mütləq və mütləq görəcəksiniz. Görəcəksiniz ki, o burada nə fırtınalar qoparacaq. Onsuz da intriqa yaradı bütün iştirakçıların arasında. Artıq iştirakçıları bir-birini qırırlar sözün əsr mənasında. İndi səbəbkar da deyilənə görə Elnur Babayevdir. Sona qalmışsan, bu da bir siyasət ola bilər. Alqışlayırıq, alqışlayırıq bütün iştirakçıları. Və bütün sponsorlarımıza təşəkkür eləmək istəyirəm. AKİ İnterxaricdə təhsil mərkəzinə alqışlar gəlsin. Və BioKvant klinikasına alqışlar. Və təşkilatı dəstək Ağa Musiqi qrupuna, daha doğrusu Ağa Müzik qrup adlanır beynəlxalq dildə desək, amma Ağa Musiqi mağazalar şəbəkəsinə alqışlarımız gəlsin. Və bugün bu təntənəyə görə Başoy Praznikədə təşəkkürlər edirik. Orada zəhmət olmasa alqışlar gəlsin. Çıxlı kişi geyimləri mağazasına da təşəkkürlərimiz gəlir. Bəli. Və gələn həftə dəyişilməz bir vaxtda, dəyişilməz bir ünvanda Mikayıl Güləddinoğlu yenə, yəni mən, gəlib bax bu gözəl məkanda, bu möhtəşəm məkanda, sevimli kanalda, Media Group Production-ın dəstəyi ilə gəlib, deyəcəyim, Virtuos efirdədir, amma bugünlük, hələlik!